Değerli izleyiciler, bak gördüğünüz bu yaşayış masivi Xırdalada yerleşir. Adı Abşeron Gəzlər şəhəridir. Bakı-Sumqayıt yolunun düz kənarındadır. Burada məlumatlara görə 15 min adam yaşayır. Yani tam da məskunlaşıb, yani hamı da yaşayır. Binaların qazı var, bütün infrastruktur burada vardır. Deməli maraqlı olan nədir? Son bir neçə aydır ki, burada qəribə bir hallar müşahidə olunur. Sakinlər də bunu təsdiqləyirlər ki, tez-tez işıqlar söndürülür. Yani işıqlar söndürülür, bir de görürsünüz işıqlar yok, liftin işıqları söndürülür. Yani mesela son 3 gündə lift işlemedi burada, işıqlar yanırdı ama. Bugün mesela işıqlar söndürülübdü. Bunun səbəbini belə izah edirlər ki, Azəri, bura akord dikibdi buranı. Akord dikəndən sonra, deməli, hal-hazırda buranın idarə etməsi ilə hansısa bir şirkət məşğul olur. Həmin o şirkətin adı tez-tez dəyişildiyi üçün mənim yadımda qalmır. Yəni buradan kommunal pullar yığırlar, işığın pulunu ödəyirlər. Yəni təbii ki, əhali işlətdiyi işığın pulunu özü Azərişığın balansına ödəyir. Amma burada digər xərclər var. Yəni ticarət obyektlərinin xərcləridir, sonra burada su nasosları işləyir, liftlərə verilən enerjidir. Bak, bunların pulu ödənilmədiyinə görə Azərişıq o pulu bunlardan ala bilmir, əsaslandırırlar belə. Ona görə də buranın işığını kəsir. Bax, bu işığın kəsilməsində də əhali ciddi deməli narazılıq yaranır, ciddi əziyyət çəkir. Baxın, indi söhbət nədir? Hətta bunların arasında məhkəmə də olub. Bu qurum, bu şirkət, buranı idarə edən şirkət Azərişığı verib məhkəməyə. İndi siz təsəvvür edin ki, bu Azərişıq dövlət qurumudur da. Bu qışın soyuğunda, məsələn, neçə ay bundan qabaq, bu işığı kəsəndə kombi işləmir, uşaqlar soyuqda qalır, yaşlılar liftlə düşə bilə bilmir, istifadə edə bilmir. Yəni bu nə tərbiyə metodudur, bu nə əhali ilə sanki bir necə rəftar edirlər bunlar, kimisi hansısa şirkətin acığını sadə əhalidən çıxmaq lazımdır mı? Mən Ukrayna ilə əlaqə saxlayıram, Ukrayna şəhərləri ilə. Ora bombalanır, amma liftləri işləyir, işıqları yanır. Nədir bu, bütün bu infrastrukturu, bütün bu şəraiti dövlət bizə yaradıbsa, siz kimsiniz iki şirkət arasında olan bu çəkişməni, dırnaq arası, razborkazı cəmaatı qatırsınız buna? Mən ölkə rəhbərinə müraciət edirəm, prokurorluğa müraciət edirəm. Bu akord əvvəl Zakir Qaralovun nəzarətindədir deyə heç kim bura bata bilmirdi. Götürün nəzarətə bu məsələni. Götürün nəzarətə bu vətəndaşlara qarşı bu mənəvi bir terror da həyata keçirirlər. Bu nə deməkdir? Hansısa şirkət kimdənsə pulunu ala bilmir, əhalinin işıqlarını kəsdir. Buradan dövlətə də ziyan dəyər. Bəs enerji sərfiyyatı olmayanda dövlətin büdcəsində də pul getmir. Bu öz başınalıqdır. Azərişıq və bu şirkət həmin məsələni özlərinin arasında sivil qaydada hüquq müstəvisində həll eləməlidirlər.